Ben Polkovnik Tehran Mensubu Cavidoğlu. 1972 yıl 24 Ağustos Azerbaycan Respublikası Qusar rayonu Düstahir kəndində anadan olmuşam. Orta məktəbi Qusar rayonunda 1989-cu ildə bitirib Sovetlər Birliği zamanında Sovetlər silahlı qüvvələrində 1990-cı il ordu sıralarına daxil olmuşam. 1992-ci ildə yanvarın 6-sı xidməti başa vurub Azərbaycan Milli Ordusunun sıralarına yazılmışam. Və bildiyiniz kimi 1992-ci ildən düşmən artıq işğalçı siyasətinə başlamışdır. Könüllü olaraq qatılmışdım. Füzuli rayonunun Qacar kəndinə xidmətə başladım. Zabitlərin çatışmamazlığı, peşəkar zabitlərin, sabiq komandirimiz, brigada komandiri, rütbəsi o zaman polkovnik leytenant Heydər Piriyev, indiki general leytenant Heydər Piriyev, Azərbaycan Respublikası Silahlı Qüvvələrin Hərbi Akademiyanın rəisidir. Yanına çağıraraq dedi ki, Tehran, mən səni zabit kimi görmək istəyirəm. O zamanlarda da kiçik belə uğurlarımız da mövcud olduğu üçün artıq gündəmdəydim. Belə deyək, tərif üçün olmasın, seçilmişdim. Ona görə mənə layiq gördü. Mən də etiraz eləmədim və Bakı Birləşmiş Ali Komandanlıq Məktəbinə daxil oldum. Qısa bir müddətdə kurslar keçdik. Çünki müharibə getdiyinə zabit çatışmadırlarına görə müddət çox qısa idi və kiçik leytenant rütbəsi almalıydı o zabitlər. 354 nəfərdən leytenant rütbəsi təqdim olundu, çünki fərqlənmələ bitirdim və birinci olaraq təzədən həmən hərbi hissəyə, cəbhə bölgəsinə, Füzuli rayona qayıtdım. Xidmətə tağım komandiri kimi, artıq zabit kimi başladım və bir neçə xidmətim dövründə ermənilərin hücumlarının tağımla birgə qarşısını ala bildik və tez bir müddətdə qısa deyək zamanlarda bölük komandirinə layiq görüldüm və artıq tağımdan fərqli olaraq tapışıqlarım biraz da ciddiləşdi və bölük komandiri vəzifəsinə başlayanmaqdan əvvəl belə deyim sizə etibarını qazandım komandanlığın və o komandanlıq məni demək olar ki Füzuli bölgəsində hər istiqamətdə sınamışdılar. Düşmən də o zamanlar bildiyiniz kimi vahid komandanlıq olmadığından yuxarı rəhbəri nəzərdə tuturam. Hərbi isə 176 kilometr müdafiə sahəsi var idi. Artıq bir kadrlaşmış zabit kimi düşmənə qarşı öz bölümlə çox işlər görə bildim. Və ümumi lider Heydər Əliyevin hakimiyyəti qayıdışı ilə bizim hərbi hissəmiz şanlı tarixi Füzuli istiqamətində Qaradis qəsəbəsini və 22 kəndi azad etdi. O cümlədən o qüvvələrin içində bir komandir olaraq da mən də icra edənlərdən biri idim o fəaliyyəti. Və onun öndər bizimlə görüşə gəldi cəbhə bölgəsinə. Onu da sizə vurgulayım ki, çox riski idi. Bizimlə görüş məsafəsi, gəldiyi məsafə, hansı ki mövqələrimiz ermənilərlə 1 kilometr məsafədə idi. Yəni, nə qədər təkid etsələr də komandanlıq o zaman Ulu Öndərə, belə başa düşdüm ki, israr etdi və cəbhə bölgəsinə 1 kilometrini düşmənin yaxınlığına gəldi. O zaman əsgər yataqxanaları mövcud deyildi. Şəkildə də görürsünüz, demək olar ki, kömələrdən hazırlanmış, əldə olan vəsaitlərdən, belə deyək,
kazarmalar, sığınacaklar idi. Herkesle bir bir görüştü. Hem zabitlerle, hem gizlilerle, hem askerlerle. Ve sizin bu şanlı tarihini yazdıklarınızı bize, yani askerlere çattırdı. Tabii ki gözü dolmuştu. Öz motivasyon çıkışından bize stimul verdi. Ve kimin ne sual olduğunu bir daha gitmemişten kabak soruştu bizlerden. Tabii ki herkesin yüreği doludu. Kim şiir yazmıştı, kim minnettarlığını bildirirdi. Çünkü her birimize ister rütbe, ister orden, ister medallarla tertip etmişti. Orada, yok, böyle diyeyim, geçmiş kayda 1993 ile bizi o dövüşe katmamıştan kabak şahsen özü, öz rehberliği altında bizim taboru hususiyle vurgulamak isteyen batalyonumuzu Gence Seyfeli poligondan bir bir böyle diyek halallaştı ve dedi ki ben size inanıram, siz mütlaka Karabağ'da şanlı tarih yazacaksınız. Çünkü biz ona taburun dövüş atışlı talimi göstermiştik. İlk olarak Azerbaycan Silahlı Güvelerinde, ümumiyetle Azerbaycan Respublikası'nda. Ve çok sevinmişti ki artık ordu formalaşır. 94. ilde hemen taburun karşısında artık düzdü. Bir üçten bir kısmı şehit olmuştu. Yaralarımız var idi. Ama zaferle dolu bir böyle diyeyim, tarih yazmıştık. Düşmenden 22 kent bir Karadiz kasabası azat etmiştik. Ona göre her bir kesi teltif etti. Bana yakınlaştı. Dedi rütben neydi? Dedim baş leytenant. Çok genciydim. O vakti sabık müdafiye nazirine gösteriş verdi ki bugünden kapitandı. Bu rütbeleri tez almışam. Demiyorlar ki 2 ay müddetinde 2 rütbeye layık görüldüm. Tabii ki karşıya koyulan tapşırığı müvekkedi yerine getirdiğime göre. Ve onu da diyeyim, artık büyük stimul oldu benim için. Ve söz verdim özüme ki bundan sonra sağ kalsam tabii ki çalışacağım, çok ileri gidim. Ve cephe bölgesinde ateşkesten de sonra tahım komandirlikten brigada komandirine kadar 20 yıl bana kismet oldu, cephe bölgesinde hizmet edim. Ve karşımızda olan düşmanı, menfur düşmanı çok yakışı tanıyırdık, erazini çok yakışı tanıyırdık. Ve ordu kuruculuğunda da elimizden geleni esirgemirdik ki bir gün bu zaman gelecek, biz işgal altında olan torpaqlarımızı azad edecek. Ve bildiğiniz kimi 2020 yıl iyul aylarına tesadüf olan tarihi nezarete çattırmak istedim. Düşman işgal etmiş erazilerini koyak kırağa, hatta yeni araziler elde etmek maksadıyla ister Tovuz istikamette, ister Karabağ bölgesinde arazilerimize tahribat karakterli hücuma geçmiştir. Ve Azerbaycan ordusu Ali Başkomandan rehberliği altında o hücumların karşısını müvekkiyetle almıştır. Tabii ki bu hücumların karşısını alarken bir neçe şehit vermiştik. Azerbaycan Respublikası'nın prezidenti Ali Başkomandanımız bu yakınlarda 2 zabite, General-Mayor Polat Heşimova, İster Polkovnik İlger Mirzayev milli kahramanla teltif etmiştir. O zamanlar 12 şehit vermiştik. Ve şehitlerin kanın almak, kısaslarını almak, halk ve ordu Ali Başkomandanın etrafında bir yumruk kimi birleşti. Artık herkes
bu hücum emrini gözlerdi. Matbuattan gittiği demek olarak informasyalardan da siz sosyal şebekeler olsun istir matbuatta halkımızın nice orduyla birleşip vehdet teşkil ettiğini bir olduğunu ve Ali Başkomandan'a müracaat ettiklerini çok hallar baş vermişti. Ve Ali Başkomandan da 2020 yıl 27 sentyabr düşmenin tahribatlarına son koymak ve işgalçı siyasetten el çektirmek ve işgal altında olan 30 ile yakın işgal altında olan torpaqlarımızı geri qaytarmaq məqsədilə əks hücum fəaliyyətinə əmr vermişdi. Və Azərbaycan rəşadətli ordu dünyaya mif olaraq keçilməz Ohanyan səddi deyilən müdafiə sistemlərini Azərbaycan əskəri yardı və dərinliyə, cinahlara genişləndirərək düşmənin canlı qüvvəsinə, zirehli texnikasına tələfat uğradaraq məhv etdi. Demək olar ki, darmadağın etdi. Düzdür. 30 ilə yaxın qurduğu müdafiə sistemi bizə maneələr törədirdi. Çünki burada bilməyənləri nəzərinə çatdırmaq istəyirəm. Hərbiçi olaraq. Partlayan, partlamayan maneler sistemi, tel engelleri, tank eline xendehler, üzü dağlara istigameti götürsek derinliğe doğru 8-10 müdafiye engelleri, üstü örtülü ateş kurguları, üstü örtülü ateş nökteleri kurmuşlar. Ve bunlara çok arkayın idiler. Ama biz de bildiğiniz gibi Azerbaycan ordusunun rehberi Ali Başkomandandı ve onun bize inamı, bizim ona inanımız bilavasitə gördüğünüz gibi vatan muharebesinde Azerbaycan askeri öz sözünü dedi. 27 sentyabr 2020 yıl Ali Başkomandanımız emri verdikte bir zabit olarak, bir asker olarak Azerbaycan Silahlı Güvelerinin ordusunun mensubiyeti olarak çok sevindik. Hamı sevindik ki artık bu zaman geldi çattı. Biz de varıq. Sözümüzü diyeceğiz. Çünkü buna biz hamımız hazırlaşırdık. Bildiğiniz gibi Əlatömin Qoşun ordu büyük güce malikdir. O büyük güç neden kaynaklanır? Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədri Cənab Vasif Talıbovun qayğısı bizlerle temasta tez-tez olması, bizim problemlerin həll edilmesi istiqamette çok işler görmüştür. Tabii ki ön xətte səngərlərdə xidmət edən bütün əskərlərdən demək olar ki mütəmadi görüşür, komandirlərlə görüşüb, məişət şəraitlərinin maksimum yaxşılaşdırılması için göstərişləri verib, demək olar ki hal-hazırda Naxçıvan Muxtar Respublikasının müdafiəsində, keşiyində duran hər bir əskər tam təchizatla, tam belə deyək, məişət şəraitinə təmin olunub, isti yeməklə, isti gödəkçəyinə, isti paltarla. Bu da karşıya qoyulan bütün tapşırıqların yerinə yetirilməsi üçün zəmin yaradır. Çünki rəhbərliyin bizə inamı bu əsas amildir. Onun bizə diqqəti, təbii ki, hər kəs onu hiss edir və son zamanlardan gördüyünüz Azərbaycan Türkiyə Silahlı Qüvvələrindən keçirilən təlimlər, əməliyyat taktiki təlimlər, təsdiq edilmiş plana uyğun, döyüş hazır plana uyğun keçirilən istər bölük atışlı təlimlər, istər tabor taktiki atış təlimlər, istər briqada taktiki təlimlərin atışlı gecə və gündüz artıq Əlatın Ümumi Qoşun ordu qarşıya qoyulan bütün tapışırı yerinə yetirməyə hazır idi. Türk bayrağını kabul edilir. Çınırlı Azerbaycan bayrağını öpüyor ve teslim alıyorum.
Və ordu komandanlıq başda olmaqla ayın 27-sindən itibarən biz komanda məntəqəsində hər saat 19 radələrində cəbhə bölgəsində gedən prosesləri yaxından izləyirik və günün təhlilləri keçirilirdi. Və bizim ordumuzun nə kimi fəaliyyət icra edə biləcəyi, qarşıya hansı tapışıqlar qoyula biləcəyi gündəmdə idi. Və günün birində, tarix deməyəcəm, növbəti xidməti müşavirəsində ordu komandanı General Polkovnik Kərəm Mustafayev mən yanına çağırdı və hazır ol komandasını verdi. Sevincimin həddi hududu yox idi. Çünki buna gündə müraciət edirdik ordu komandana ki, bizi də göndərin. 2 saat vaxt verilmişdir qısa bir zamanda və 2 saat ərzində daimi hazır olan Naxçıvanın xüsusi təyinatlarının taborun sayılarını deməyəcəm, qüvvələr sayını deməyəcəm, qoy məxfi olaraq qalsın. Toparlanaraq cəbhə bölgəsinə yola salması üçün hazır olma vaxtı təyin edildi və hər bir kəslə istər ordu komandanı, istər ordu komandanı mavinləri bütün rəhbərlik bizi yola salmaq üçün düzüldü. Ordu komandanı hər bir kəslə tək-tək gözü dolaraq görüşdü. İstər istəməz bizim də gözlərimiz dolur. Çünki xüsusi təyinatlardır. Xüsusi təyinatların tapışırıq ağır olur. Xüsusi vacib tapışıqları yerinə yetirən bölmələrdir. Havanın şəraitindən asılı olmayaraq düşmən dərinlikdə yuxarı komandanlıq tərəfindən qoyulan hər hansı bir tapışırıq olur olsun, xüsusi təyinatlar onu müvəqqiyyətlə yerinə yetirməlidir. Onu hər kəs dərk edirdi ki, bu insanlar cəbhə bölgəsində mühüm tapışırıqlar yerinə yetirəcək. Ona görə demək olar ki, rəhbərliyin hər kəsin vidalaşarkən gözləri dolmuşdu. Öz təbii ki, motivasyon çıxışlarını etmişdir. Və şərəfli bir gün gəldiyini, şanlı tarixi yazma günü gəldiyini vurğuladı çıxışında ordu komandanı və rəhbər olaraq mənə təyin etdi və söz verdi ki, ürəyi sözləridir, siz də deyə bilərsiniz. Təbii ki, gözlərim dolub, çox çıxış edə bilmədim. Çıxışımda vurğuladım ki, söz veririk, başda mən olmaqla, Cənab Ali Məclis Sədrin qarşısında, sizin qarşınızda, Həladdin Ümumi Qoşun Ordunun adını uca tutacaq və sağ qalsam, alnı açıq, üzü ağ, zəfər, qələbə gününü sizinlə paylaşmaq istəyərəm. Çağırdı yanına, bir daha görüşdü və bizi yola saldı. Artıq biz cəbhə bölgəsində gəldiyimiz gündən bu təsadüf elədi Hadrutda ətrafında gedən döyüşlər iki qrupa bölündük. Təbii ki, gəlişimlə biz Bakının xüsusi təyinatlarının birgə fəaliyyət göstərəcəkdik. Azərbaycanda xüsusi təyinatların rəhbəri General İstinad Hikmət Mirzəyev olduğu üçün məruzəmi elədim, rapor verdim, qarşımıza tapışırıqlar qoydum və sabahdan tapışırıqlara başladıq. Rəhmətlik şəhid qardaşım Polkovnik İstinad Anar Əliyev qruplarla bölüşərək qrupun sayı qoy məxfi qalsın, Füzuli Xocavənd istiqamətinə mən qruplarla Hadrut Şuşa istiqamətinə fəaliyyətə başladıq və bu fəaliyyət zamanı qısa bir zamanda demək olar ki Hadrut şəhəri
Hadrut şehrin etrafında olan strateji hakim yükseklikler, hansı ki o yükseklikler ele geçirmeyle hem düşmanı muhasirede saklayabilirsen, hem gelen düşmanın ek hücumlarını def edebilirsen, yükseklikler 1698, 1666, 1462 Ergüneş Dağı, 1304.7 hakim yükseklikler ele geçirildi. Karaçuk yaşayış mentegesi, Mehmet Azor yaşayış mentegesi ve Şagat yaşayış mentegesi ele geçirildi. Hadrut'un etrafında, üzü Tuğra taraf, Tuğ yaşayış mentegesine kadar. Anar Aliyev şehidimizin rehberliği altında grubumuz Gürazlı yaşayış mentegesi, Pirahmetli yaşayış mentegesi, Düdükçü yaşayış mentegesi, Ahulu yaşayış mentegesi, Zerger yaşayış mentegesi ve bir sıra hakim strateji yükseklikler ele geçirildi. Ve büyük bir motivasyon teşkil olundu. İster istemez de şehitlerimiz olsa bile, yaralarımız da olsa bile bir maksat vardı ki torpaq işgaldan azad olunur. Ve tabii ki günde arkadan gelen adiyeti olan zabitler bize Ali Başkomandan'ın çıkışlarını çattırırdı. Bütün dünya matbuat meşhur informasyon kanallarına demiyorlar ki günde öz çıkışında Ali Başkomandan vurgulayıp Birleşmiş Milletler Teşkilatı'nın çıkarttığı beyannamesini tek yerine getiririk. Çünkü ülkeler hiç kim bize yardımcı olmamıştır. O zamanlardan hemşe ekseriyeti Ermenistan devletine destek olmuştular. Burada danılmaz bir faktı ki Türkiye devleti yakından bize kömek gösterip hemşe desteğini hissetmişik. İster təlimlerde, ister çıkışlarında, ister giden proseslerde. Leşleri kaldı kırıkta, her şeyi koymuşlar. Benim kardeşimdi, ürəkli uşaqdı. Bu da böyle. Ben de dirdim maşınlardan tapaq. Her gün olsunlar koydular. Birinci girmek budur. Bak her yeri birinci giden her şeyi kazanır. Komandiri esir tutmuştuk. Yaralı uzanmıştı. Yakınlaşanda granatı çekti, özünü patlattı. Bir tane de böyle pekanın bize atırdı. Döş kabağı her bir grubun, grup rehberleri, demek olarak bütün şahsiyeti düzüp sıranın karşısına çıktım. Ve motivasyon çıkış eledim. Dedim ki, aziz kardeşlerim, tabii ki orada artık cephedi. Orada canav zabitler, kizirler, yoldaş çavuş ve askerler kimi ifadeni işletmedim. Çünkü çiğin çiğine dönüşecek. Çiğin çiğine yoldaşçasına, kardeşçasına ileri gidip düşmanı mahvedip işgal altında torpaqlarımızı azad edecek. Olabilir özümüz şehit olarak kardeşlerimiz çekecek, bizi çıkartacak dövüş meydanından. Motivasyon çıkışım buydu. 30 ile yakındı ki düşman bizim torpaqlarımızı işgal edip biz de haklı taraf olarak hiç kimin torpağında gözümüz yoktu. Ne artık torpaq istemirik. Olabilir genç nesil askerler olabilsin. Tam bu ben bildiğim kadar da bilmesin. Onlara izahım verdim ki ister dini bakımdan bu torpaqları azadlık uğrunda şehit olarsansa ve mütlak niyetiniz olsun. Ölsem şehit, kalsam gazi. Çünkü niyetiniz olmalıdır ki bu hak davamız çok şanlı olsun. Ve
her bir dövüş zaferle bitsin. Çünkü Bakara suresinin 154. ayetini esas getirdim. Dedim şehitler ölmür. Allah kadınla en uca zirveye ulaşmış olursunuz. Ve her bir kez niyetli olsun, hak davamız olduğu için dövüşe katılacak ve şanlı tarihimizi sizlerle yazacak. Bizim sıralarımızda o kadar cesaretli asker zabitimiz var idi ki, çünkü bunun telimde onun sadece müsbet tarafa seçildiğini görebilirsen, keyfiyetlerini aşılamış olursan, ama dövüş tam başkadır. Dövüş sahnesi tesevvür edecek kaydada değil. Çünkü göresen, yaşayasan, hissedesen. Grupları böldüm Hocavent istikametinde. Füzuli'nin yaşayış mentegesini ele geçirtmeye tapşırık gelmişti. İstikamet olarak Hocavent diyorum. Düşmenin 2 kilometre kadar uzanan bir silsilesi var idi. Bu da o silsile ele bir yerdeydi ki sağı da düşmendi. Hakim yükseliklerden mevcuttu. Hatta sağ taraf alınmayan demiyorlar ki böyle de mukavemet gösterilen bir hakim yükseliğiydi. Sol taraf divanlar yaşayış mentegesiydi. Bu saydığım izah edeyim yükselileri diğer bölmeler almalıydı. Komşu bölmelerimiz Haski Bilarbası bizden karşılıklı alakede bu tapşırığı icra edemeliydiler. 5 grup düzdüm. Nakçıvan Hüsnü Teynatlı destelerinden grup komandileri temin ettim. Hüsnü Teynatların komandanı elavi olarak bize sayın demeyeyim güç gönderdi. Tabur komandiriyle onlarla karışarak rehber ben idim. Ve kritik düşman gözlemediği, niye gözlemi? Çünkü ağlasılmaz bir istikamet idi. Böyle herbiçi dilinde diyeceğim, deli olasan ki oradan keçesen hücuma. Ve tabii ki komandir o komandirdi ki, rehber o rehberdi ki, risk talebilemesi için neyin bahasına olursun o kararı kabullemelidir. Riski göze almalıdır. Bunu da eledim. Arazi keşfine vakt tapabildim. 1 saat. Grup komandirleri getirdim. Yükselik 720.9 Mengelanota hakim yükseliğine. Oradan arazi keşfi geçirdim. Her bir grup komandirine tapşırık verdim. Ve dedim ki ben de sizin sıralarınızda olacağım. Ve inanın bu söz onlar için o tapşırıktan da üstün oldu ki sıramızda ben Polkovnik Mensimov onlarla birlikte faaliyeti icra edecek. Hakikaten çok sevindiler. Ve çok az güvenen, çok az güvenen, koy diyeyim, 90 neferle seher alakaranlıkta 8 kilometre derinliğinde arazi nedir? Şumlanıp Ermeniler tarafından çaylardan ve sık meşelerden ibaretti ve açıklık. Açıklık arazi şumlanıp isterseniz harekete engel törebilecek, mani törebilecek bir arazidir. Düşman sağı gözlerken, solu gözlerken ordu komandanı 2 drone göndermişti. Hem gece görme için hem gündüz tetbiki için. O dronelardan istifade etmiştim. Ve 58 Ermeni saymıştık gideceğimiz silsileye. Tam tersisatlıydılar. Uşakları da gösteririm ki mutlak gidecek. Çünkü ben yanınızdayımsa bu mutlak alınacak. Çünkü yukarıdan gelen tapşırık icra olunmalıydı. Kesinlikle biz radyo stansiyonun rabite vasıtasıyla yukarı rehberliğe hususi teynatlar olarak
Naxçıvan Muxtar Respublikasından gələn Ələddin qoşunu olaraq mövzu edə bilməli ki, alınmadı. Çünki tapşırıq gəlibsə, bizə həvalə olunubsa, bizə inanıblarsa, bunu biz yerinə yetirəcək. Nəyin bahasını olur olsun. Və elədik də hücuma komandası verdim. Çox sağ olsun. Vurgulamaq istəyirəm altıncı cizərək. Bizim koordinatorumuz vardı ateş dəstəkdən. Bizim artilleri idare rəisi Balkonik İsa Hüseydin. Bütün ona göstərdiyim hədəfləri demək olar ki, hamısı məhv olunurdu, tələfədə uğranırdı və bizim irəliləməsində şərait yaradırdı. Bəli, düşmən bildiyiniz kimi və işitdiyinizlə görə bilirsiniz ki, artilleriyası ixtisaslarına görə çox bacaraqlı idilər. Min atan ateşləri xüsusilə başladılar bizə ateşə tutmağa. Təbii ki, istərsiniz sağdan, soldan, qruplardan məlumatlar gəlir ki, bizi vururlar, biz artilleri ateşlərinə məruz qaldıq. Bir sözüm vardı, irəli. İrəli, irəli, ancaq irəli. Ta onların səngərinə çatana qədər 8 kilometr şumluq ərazini keçmək biraz vaxt apardı. Amma 3 yaralı ilə, cəmi 3 yaralı verməklə o 2 kilometrlik hakim yüksəli ələ keçirdik. Xüsusilə o hakim yüksəlilərdə icazə versəniz, o zabitlərin adını çəkmək istəyirəm. Qrup komandiri Kapitan Babayev Nihat, qrup komandiri Kapitan Kerimov Əli, qrup komandiri Mayor İsakov, qrup komandiri Mayor Əhmədov Ceyhun və birinci qrup komandiri İlham Qurbanov, Kapitan İlham Qurbanov. Və sağ olsunlar, heç kim demək olar ki, geri qalmadı. Tapşırığı yerinə yetirdik və yuxarı komandanlığına həmən ərəfədə bizim rəhbərimiz General Mayor Teymur Eyübov idi. Mövzu elədim rabitə vasitəsilə ki, biz tapşırığı yerinə yetirdik. Təbii ki, oradan gələn gözəl sözlər, yuxarı rəhbərliyin təşəkkürləri, çünki 8 kilometr, 200 metrə gəldik, 2 kilometri silsiləni ələ keçirdik, orada müdafiə olunan düşməni məhv etdik və sağ-sol erməni qalmaqdaydı. Həmən yüksəkliklərdən bizə qarşı tərəf, soldan, sağdan əks hücumlar olunur. Belə deyək də, artıq əyləncəyə çevirdim mən. O uşaqlar heç kimdə qorxu hissi görmədim. Onun üçün də ora o döyüş meydanı bir anlıq əyləncəyə çevrildi. Bir az da özbaşınalıq elədik. Çünki döyüşdən qabaq yuxarı təbəqədə qəbul olunan qərarlar elə hallar olur ki, aşağıda, yəni döyüşən əskər tam dəyişə bilməsə də istiqamət dəyişə bilməz, hədəf dəyişə bilməz, amma göstərdiyi qaydada yox, yarana bilən vəziyyətə uyğun hərəkət edir. O üçün də belə də qərarlar qəbul edirdim yerində döyüşdə. Biraz gülərək, biraz zarafatqa qataraq yaralarımızı da yanımızda tibbi yardım göstərdik, yanımızda saxladıq. İki dəfə düşmən ora əks hücum elədi. 100-ə yaxın təsəvvür eləmək dərəcəsində, mən inanmıram ki, siz onu təsəvvür edə bilərsiniz. 100-ə yaxın mərmi yağdırdı ora. Çünki öz ərazisidir, koordinatı var, bəllidir. Demək olar ki, bir metrinə düşür. Amma mücüzə sahibi Allah bizi, hər kəsi qorudu. Təbii ki, General Eyübova dedim ki, tapın, hardan atırlarsa radarla ki, bunları susturun. Artıq susturmaya başlayanda qərara aldıq
sağımızda yukarı yağlarlayan yaşayış məntəqəsini ele keçirək. Baba İbni Hata, Kerimov Əliyə, Ceyhun Əhmədova, Mayor İsakova və Qurbanov İlhama tapşırıq verdik. Yaşayış kəndi necə ele keçirilir? Kəndi girməklə yaşayış kəndi ele keçirmek demək deyil. Mütləq kənd ətrafında mövcud hakim yüksəliyi ele keçirəsən ki, onun en azından dayanıqlığını təmin edəsən, düşmənin ola biləcək əks həmlələrini dəf edə biləsən və gələcəkdə döyüşə, vuruşa, hücuma keçməsi üçün şərait yaradasan və müşahidə sistemini qurasan. Ona görə 5 dənə yüksəliyə təzədən həmən qruplara böldük. Sadəcə başlayıcınat Əhmədov Coşkun gənc olduğu üçün ona düşmən olmayan bir yüksəlik verdi. Düşmənin müdafiə olmayan bir yüksəlik. Niyə görə onu verdik? Ki biz bu hakim yüksəliyi ələ keçirməsini fəaliyyətə icra edən zaman sol tərəfdən düşmən əks həmlə edərək bizim arxamızı bağlaya bilər və bizi mühasirəyə ala bilər. Çünki biz artıq 9 kilometr gəlib çatmışıq, düşmən içindəyik. Yarım saata tapşırıqlar verəndən sonra axşam 20 radələrində artıq baxın, axşam gecə görmə cihazlarımızla təchiz olmuşuq. Hamımızın gecə görmə cihazımız var. GPS-lərimiz var. Yəni xüsusi təyinatların hər şeyi var. Əsas odur ki, ürəkləri var. Və hücuma keçdik. Yuxarı yağlayan yaşayış məntəqəsini ələ keçirdik, məruzə etdim. Hakim yüksəliklər ələ keçirdik. Burada da iki yaralı verdik. Hələ şəhidim olmamışdı. Və səhərə qədər bütün əks həmlələri, o istiqamətləri dəf etdik. Səhər baş leytenant Əhmədov Coşkun çıxıb rabitə vasitəsilə ki, çağırışım var idi. Ki, düşmən 80 nəfərə yaxın hücuma keçir üstümə. Planlaşdırdığım niyyətim düz çıxdı. Yaxşı ki də ora göndərmişdim. Coşkunun rəhbərliyi qrupun sayı 12 nəfər idi. Üstünə gələn 80 nəfər idi. Dedim, geriyə yol yoxdur Coşkun. Mən sənə kömək göstərə bilərəm. Çünki artıq biz də əks həmlələri dəf edirik. Düşmənin orada demək olar ki 84 leşləri qalmışdı. Orada 58, burada 84. Artıq demək olar ki onların da sursatlarından istifadə edirdik. Çox güclü çatışma başladı. Yaxın döyüş başladı. Heç cür ona kömək eləyə bilmirdik. Yuxarı rəhbərliyə məruz etdim ki, bir dənə variant var, hücumumuzu Diləqarda yaşayış məntəqəsində davam etdirək. Bu riskdir. Həqiqətən riskdir. Çünki bu haqda Əlahəddin Ölüqoşun ordu komandanına və onun mavillərinə məruz edirdim. Onlar da bilir ki, bu riskdir. Coşkun əlaqəyə çıxandı, dedi ki, iki şəhidim var. Artıq 10 nəfər qalıblar, 80 nəfər də düşmən. Çox yaxın döyüş gedir. Dedim, ancaq mən döyüşə girməliyəm ki, o aypara şəkili pozaraq, biz də onların arxasına keçək. Və bizim sağımızda bu tapşırıq icrasına yuxarı rəhbərlikdən Bakının həmləsi bir tabura qədər qüvvəsi ilə həmən yaşayış məntəqəsində birgə hücuma keçdik. Onların da burada zəhmətini dəyərləndirmək istəyirəm. Xüsusilə də onların tabur komandiri Polkovnik Lisant Fərhadov Cavid qəhrəmancasına demək olar ki, o taburu idarə elədi və o həmlə taburuyla birgə Diləqarda yaşayış məntəqəsində azad etdik. Onun qarşısındakı hakim yüksəliyi ələ keçirdik. Kariyer deyilən uzun müddətli müqamət göstərən o yüksəli arxadan bağladıq ora gedən təminat yollarını. Artıq düşmən oradan qaçmağa başladı.
Bu da bizim sağ cenahta olan bölmelerimizin dövüşe girilmesine şerait yaratıldı. Bu akta General İbova mevzu eledim ki düşman geri çekildi. Çünkü ben arkadan 4 kilometre arkadayım. O tepeden, o hakim yüksekten. Böyle götürsek 11 kilometre ilerideyik. Düşman içindeyik. Ama o hakim yüksekten 4 kilometre. Arkadan görür ki düşman nece geri çekilir. Gösteriş verdik. Geri çekilen düşmanı evvelceden hazırlanmış terlikte onların müdafiye mevkileri var. Evvelceden hazırlanmış müdafiye mevkileri tutmasına imkan vermirik. Hisselere bölüp parçalayarak mahv ederek. Ve bunu bacardık. Bu sahnecikler var. Yani çok sayıda Ermeni leşi kaldı orada. Ve 3 kamaz, bir patriot uvas ve külli miktarda sursat ele geçirdik. Ve Coşkun'u, Nihat'ın, Kaptan Ali Kerimov'un gruplarıyla, Bakır Hüsnü Teynatların gruplarıyla o hakim yükselleri ele geçirerek müdafiye sistemini teşkil ettik. Ben buradan Paşinyan'a demek istiyorsunuz. Ona demek istiyorum ki onun ki o çıkışı vardı ki Azerbaycan halkı milleti korkaktı. Biz ona subut edildik ki Azerbaycan halkı ve milleti cesurdu, igitti, kahramandı. Ve kim korkak olduğunu ona ispat edildik ve subut edildik. Üstü dumanlı silsileleri her bir tepe, silsile, dağ uğrunda inandırım sizi çok ağır döşler. Bugün çok ağır döyüşler gitti. Yaralarımız, şehitlerimiz var. Allah rahmet eylesin. Bu uğurlardan tabii ki yanaşı şehitler verdik. O istikamette bir grup komandiri şehit oldu. Kahramancasına döşen Kaptan Babaev Nihat kahramancasına şehit oldu. Ama tapşırığı yerine getirdi. Ve Müdafiye Nazırı'nın emriyle yeni bir neçe hərbi hissənin əməliyyat qruplaşmanın rəhbəri təyin olundum. İstiqaməti deyə bilməzdim və bilmirdim. Həmən briqadaların təyin olmuş cəmləşmə rayonunda görüşdüm. Təqdim olundum ki, Müdafiə Nazirinin əmri ilə sizin rəhbəriniz təyin olmuşam. Və bir müddətdən sonra məxfi olaraq Müdafiə Nazirindən əmr gəldi ki, istiqamət bəlli idi, artıq Şuşa idi. Xüsusi təyinatların komandanın göstərişi ilə artıq Meştağlar, yaşayış məntəqəsi, Çanaqçı, Sığnaq istiqamətinə irəliləməyə başladım. Hansı ki Şuşaya Ali Başkomandanımız səfər edərkən maşında gördünüz ki, vurğuladı ki Azərbaycan ordusunun bu meşələrdən, bu dağlardan hərəkət etdiyi çığır bugün yoldur. Yok, hiç vakit. Hiç vakit olmuyor. Kahraman herifçilerimiz bu arazilerden geçip bir sevindi. Cemi iki ay erzinde bak bu yolu açmış. Sonra elbette ki bu genişlendirilecek. Ve asfalt döşenecek. Rahat Azerbaycan vatandaşları Şuşa'ya gidecek. Ve hareket zamanı tabii ki bir anlık tesevvülün yine sık meşalik, dağlık, dört taraf düşman, karşı taraf düşman.
Sen ilerleyirsen, rehberlik ettiğin kuvveler ilerleyir. Xüsusi təyinatlılar artık bizden qabaqda ilerleyir, öz tapışıqları yerine getirir. Tapışıqları açıqlaya bilmərəm, çünkü məxviçiliyi bozmuş oluruq. Bu yaq vurguladığım kimi, herkes istəyər etdiyini danışsın, ama geleceğimizin, şanlı tariximizin yazılması için, gelecek taktiki faaliyetlerin, ədəbiyyatların yazılmasında sir olub qalmaqdadır və qalmalıdır da. Çünkü tüm ölkələr kilitlənib hansı taktikadan istifadə elədi Azərbaycan ordusu ki bu şanlı zəfərə kısa zamanda yetişə bildi. Onun için geldim çatdım Sığınaq yaşayış məntəqəsinə və xüsusi təyinatların komandanı General İsnad Hikmət Mirzəyev tapşırıq geldi ki Polkovnik Tehran Mənsimov rəhbərlik etdiyi şəxsiyyətlə Daşaltını ələ keçirəcəksiniz. Daşaltıdakı sağ sol Daşaltı kəndi vacib deyil ələ keçirmək. Sağ sol tərəfində mövcud hakim yüksəliklər o yüksəliklər ki həm meşəlikdir həm daşlı dağlı qayalıqdır. Artıq xüsusi təyinatlar da paralel olaraq öz tapışıqlarını Şuşaya doğru hərəkətə keçmişlər. Ayın 4-ü Daşaltıya hücuma keçdik və ayın 4-ü Daşaltını ele keçirdik. Düzdür, çox şəhidimiz oldu, yaralımız oldu. Allah onlara rəhmət eləsin. Bu istiqamətdə ağır döyüşlər getdi. Məqsəd çünki var idi. Məqsəd Şuşa şəhərini ele keçirmək idi, işqaldan azad etmək idi. Onun üçün də hücuma keçməmişdən qabaq meşədə son motivasiya. Niyə görə son deyirdim? Çünki ümid o dağlıq tanımadığımız əskərin tanımadığı ərazi idi. Biraz çətin idi. Sərt qayalıq, meşəlik olduğundan və xüsusi təyinatların da hədəfə çatması üçün şərait yaradılmalıdır. Çox mürəkkəb tapşırıq idi və çox şükür ki də Azərbaycan əskərlərin sayəsində bu tapşırıq ötəsinə gəldik və Daşaltını işqaldan azad etdik. Maşallah. Bak gördünüz bu silsilələri bir-bir qarış-qarış Daşaltını azad eləməsi üçün canımızdan keçdik. Yaşasın Azərbaycan əskəri. Çox şükür ki alın açıqacaq bu tapşırığı yerinə yetirə bildik. Ayın 5-i düşmən istər Şuşadan Daşaltıya, istər Laçın istiqamətindən əks hücuma fəaliyyətlərini icra elədi. Xüsusi təyinatların qüvvəsi ilə Laçından gələn yolu bağladılar. Və əks həmlələri dəf etdilər. Xankəndi Daşaltı, Şuşa Daşaltı istiqamətə gələn yol və silsilələr boyu üzərimizə gələn düşməni 5 saat yaxın döyüşlə, 5 saat itki versək də Daşaltını qoruyub saxlaya bildik. Artıq ayın 5-i idi. Və növbəti komanda gəldi. Xankəndin yolunu tutmalıydım. Meşədə artıq ayın 6-sı hərəkətə başlayarkən xüsusi təyinatlarımız dedikdə istər daxili qoşudun, istər Naxçıvanın, istər Bakının ümumi xüsusi təyinatların artıq həddə gəlib çatmışdılar və ayın 6-sı xüsusi təyinatlar Şuşa şəhərinə döyüşə girdilər. Və çox qızğın döyüş gedirdi. Yaxın döyüş. Yaxın döyüş dedikdə çoxuna anlatmaq istədiyim bir şey var. Təsəvvür edin,
tanklar, BMP'ler, piyada dövüş makineleri, düşmanın BTR'ler canlı kuvve üzerine hücuma geçir. Canlı kuvve kumbaralar varsa, kumbara atanlar varsa, tank eline varsa onlardan istifade edilir, mahvedir, artık bitip demiyorlar ki bitti. Hüsnü teminatlarda artık kumbara atanlar bitmişti. Çok kızgın dövüş gelirdi. Yettisi çattım hemen herbi ise komandirlerine rehberli ettim bölmemle o şahslerden ve çok bir kritik bir vaziyeti müşahede edildik. Heddinin artık tanklar 10 metreliğinden bizim hususi teminatlarla savaştadı. 4 kumbara tanımız kalmıştı getirdiği. Onlarla da o 2 tankı vurduk. Düşman demiyorlar ki YouTube'larda çekipler, koyuplar. Nece vurulublar ve nece geri çekilirler. Ve birge aynı yetisi hemen Hüsteynatlar Bilse Komandilerine birge Şuşa Galası'nda müdafiyeni teşkil ettik. Ve o gece 3 büyük eks hücumu düşman icra etti. Ve her 3 eks hücumlarını birge def ettik. Ve düşmana maksimal etki verdik. Ve aynı yetisi onu şahsen qeyd eləmək istəyirəm o insanları. Hemen Şuşa şəhərin icra hakimiyyətinin binasında Mayor Səfərli Gündüzün bölməsi əskərləri üç rəngli şanlı bayrağımızı Azərbaycan bayrağımızı Şuşa şəhərində sancdılar. Ve ilk azan okundu ve ilk Azerbaycan devlet himni ifası seslendi. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulallah. Eşhedü enne Muhammeden Resulallah. Ey kahraman evladı şanlı beni, senden ötü can vermeye cümle hazır. Senden ötürü kan dökmeye cümle kadiriz. Üç eşli bayrağında mesut yaşa. Ve bu herefede, Mişe'de, hansı ki derinlikte 16 kilometre, 16 kilometre geri çekilebilmeyen yaralılarımız, şehitlerimiz var idi. Mütlak Şuşa şehri alınmalıydı ki yol açılsın. Yaralarımızı təxliyə edək. O azan sesi gələndə, onu mən sizə sadəcə anlatmaq istəyirəm. O yaralılar ki, çox ağır vəziyyətdə idilər, gözü yaşdı, hamısı ayağa qalxaraq, demək olar ki, ümidləndilər, çox sevindilər. Bəlkə də elə o, onlara bir təkan verdi ki, onlar sağaldılar elə bir. Çünki artıq ümid yox idi. Çünki Şuşa alınmadığına görə, qan etkisi var. Nə qədər tibbi yardım görsək də 3 günlərlə meşədə qalan əskərlərdir. Hərbi qulluqçulardır. Və güclü yağış yağdı. Çox güclü yağış yağdı. Bu da əsas verdi bizə 44 gün Qarabağ vətən müharibəsində Allah biz tərəfdə idi. Çünki biz haqlı tərəf idik. Şuşa alınana qədər hava çok hoş geçirdi ve bu bize imkan yarattı. Ve ayın 8'i Cenab-ı Prezident Ali Başkomandan Şuşa salamlıyorum halkımızı. Şuşa.
Uşak uzun yıllardan sonra işgaldan azat edildi. Analar, bacılar, aziz kardeşler, dostlarım. Gördüğünüz Cümle Mescididir. Atelleri inşa ediblər. Başlarına değsin. Kilsə koyublar burada. Xüsusilə də xüsusi təyinatları Azərbaycanın layiqincə öz qarşısına qoyulan tapşırığı müvəqqətlə yerinə yetirdi. Allah şəhidlərimizə rəhmət eləsin. Dünən artıq tamamladıq bu işləri. Qarşımıza qoyulan tapşırığı Şuşa'nın bağlı yerinə yetirdik. Alın açıq uzaq. Bir daha xalqımızı təbrik edirəm. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır. Bundan da daha gözəlləşəcəksən inşallah. Çünki sənin bu gözəl torpağında Azərbaycan əskəri ayağı dəyib. İnşallah. Xalqımızı bir daha təbrik edirəm. Təbii ki, Şuşa şəhəri Azərbaycan üçün, Azərbaycan xalqı üçün, bütün Qarabağ cəmaatı üçün böyük bir stimul idi, böyük arzu idi. Bugün ermənilər, ermənilərin rəhbərləri dünyaya bəyan edirlər ki, Şuşa döyüşsüz göyə qaytarılıb, mən sizə tam əminliklə o döyüşün iştirakçısı kimi deyə bilirəm ki, altıncı olarak diyebilirim ki, xüsusilə ateşkəsdən sonra Şuşa şəhərin ətrafı, o meşə kənarlarında 730 leş biz onlara təhvil vermişik. Necə olur ki, itkisiz, döyüşsüz Şuşa şəhərini qaldı ki, erməni bizə qaytarsın. Bunu xüsusilə vurgulamanı borc bildim özümə ki, Canan Ali Başkanından da o gün vurgulamışdı. Qızğın döyüşlər gedir. Məlumat çatdı ki, Xocavəndin düdüşü tuğ traktik istiqamətdə təbii ki, bizim qruplar döyüş tapışığı yerdə etirlər. Onların rəhbəri həm dostum, həm qardaşım, həm xüsusi təyinatların komandiri təmin olmuş Polkovnik Sinan Anar Əliyev idi. Çox acı bir xəbər idi. İnanmaq istəmədik. Dedilər ki, Anar Əliyev şəhid olur. Təbii ki, heç bir şəxsiyyətə bildirə bilmədim onu. Çünki döyüş tapışığı yerinə yetirirdik. Amma hər kəs bizim üzümüzdə, mənim üzümdə o kədəri hiss etdi. Mən həddindən artıq bugünə qədər də çox təsirliyib bu hadisə. Və döyüş sonu yığdı zabit gizir əskər yoldaşları bildirdim ki əziz qardaşlar bugün sevimli komandirimiz qardaşımız Anar Əliyev şəhid olub. Çox şəhid verdik. Allah bütün şəhidlərə rəhmət eləsin. Valideynlərə baş sağlıq verirəm. Onlar bizim başımızın tacıdır. Bu müharibənin əsasının, qələbənin əsasını onların qanıyla alınıb bu torpaq və heç vaxt onları unutmayacaq. Əlahiddə Ümumi Qoşun Ordunun xüsusi təyinatları, zabit, gizir, müddətdən artıq həqərbi xidmət qulluqçuları vətən müharibəsində qarşıya qoyulan bütün tapşırıqları müvəqqətlə yerinə yetirdi. Nəinki yerinə yetirdi və canı belə əsirgəmədi, şəhid olanlar da oldu sıralarımızda və yaralılarımız oldu, qazilərimiz oldu. Ona görə şərəf duyuruq ki, Naxçıvan Muxtar Respublikasının rəhbərinin qarşısında, ordu komandanın qarşısında qayıdarkən Naxçıvana alnı açıq uzaq gələ bildik. Çünki hər kəs dərk edirdi ki və o sözü əsas tutmuşdu ki
buradan vidalaşarken gelebenle geri dönecek ve Allah bize onu nasip eledi. Nakçıvan Xüsusi Təyinatları Ali Meclis Sədrinin təbrikləri çatdırması için Uğur Komandan Mavini General Mayor Eyyubov gelmişti. Həqiqətən də çox sevinç hisləri duyduq və təbii ki, hər bir kəslə görüşəndə Cənab Ali Məclisin sədrinin, Əlaəddin Qoşun Ordu Komandanın dərin təşəkkürlərini və bizlərlə qurur duyduqlarını çatdırdılar. Mən bugün fəxr edirəm ki, Azərbaycan Respublikasının silahlı qüvvələrinin Azərbaycan ordusunun zabitiyəm, polkovnik rütbəsini daşıyıram. Vətən müharibəsində iştirak etdiyim üçün çox sevincliyəm. Azərbaycan ordusu çünki tarix yazıb və Ali Başkomandanımız zəfər elan etdiyi gündən bugünə hər bir kəsi, fərqlənən hər bir kəsi orden medallarla təltif edib. Mən də öz növbəmdə Ali Başkomandanımıza minnətdarlığı bildirirəm ki, məni Azərbaycan bayrağı ordenlə təltif edib. Təbii ki, mənim üçün fəxirdir və bugün də Azərbaycan zabiti kimi Əlaəddin Qoşun orduda döyüş hazırlığı tədris təhsil idarənin rəisi vəzifəsində çalışıram və xidməti sevə-sevə davam etdirirəm.